Real Təhlil İnformasiya Mərkəzinin çəkiliş komandası Füzuli istiqamətindədir və bütün gecəni biz cəbhə xətti boyu nəyin baş verdiyinin şahidi olduq. Atəşkəs pozuldu. Dəfələrlə düşmən tərəfdən atəşkəs pozulurdu və bunun həm səs nöqteyi nəzərdən, həm vizual olaraq partlayışların görməklə tam dəqiqliklə demək mümkündür. Elə ona görə də tam əminliklə demək olar ki, atəşkəs qüvvəsini itirib. Düşmən atəşkəsin heç bir qaydasına məhəl qoymur. Məhz bu səbəbdən bizim ordumuz düşmənin atəş açan istənilən nöqtəsi məhv edirdi. Cəbrayıl Füzuli istiqamətində düşmən atəşkəsindən istifadə etmək istəyərək hücum cəhdi baş tutmadı. Tux kəndi ətrafında şiddətli döyüş getdi və şiddətli döyüşdə bizim ordu cəhd tərpənərək düşmənin irəliləyən hərbi kolonunu mühasirəyə alaraq tamamilə dağıdıb. Söhbət 40-a qədər erməni hərbçisindən, 2 qrad qurğusundan, toplardan və maşınla dolu sursatlardan gedir. Onlar öz mövqelərini dəyişərək manevrlar hesabına bizim ordunun əks arxa tərəfinə keçmək istəyirlər və arxa tərəfdən zərbə endirmək niyyətləri var idi. Amma hərbçilərimiz bundan duyuq düşərək və təbii ki, ətrafı nəzarəti saxladıqlarına görə bu əməliyyat əvvəlcədən qabaqlayıcı tədbirlər hesabına bu əməliyyatın qarşısı alındı. Ümumilikdə gecə, bəli, bizim yaşayış məntəqələrimizə də atəşə tutulurdu və Gəncədə olduğu kimi burada da bizim bir neçə kəndimizə mərmi düşüb. Hal-hazırda həmin ətraf kəndlərin hansı birinin də dağıntı olub olmadığını, tələfat olub olmadığını dəqiqləşdirmək üçün biz həmin kəndlərə gedəcəyik. Ən əsası isə bizdə məhz cəbhə istiqamətində düşmən durmadan atəş açırdı. Və hətta indi də danışdığımız vaxtda mən həmin istiqamətdən səslərin gəldiyini, artilleriya səsinin gəldiyini eşidirəm. Düzdür, bizdən uzaqdadır. Bizdən bunun uzaqda olması o deməkdir ki, əsasən onlar cəbhə xətti istiqamətində eşidirlər. Amma bütün bunların heç birinə baxmayaraq, bəlli məsələdir. Düşmən atəş açırsa, ona mütləq cavab vermək lazımdır. Çünki 1-ci Qarabağ müharibəsində olduğu kimi artıq o vaxt bıraxdığımız səhvlərin heç birini indi bıraxmamalıyıq. Ona görə də kimsə hardasa pessimizmə qatılırsa, əhval ruhiyyəsi dəyişirsə və fikirləşirsə ki, vəssalam bitdi, xeyr, bitməyib, əksinə, davam edir. Və bu sona qədər davam edəcək. Və yaddan çıxarmaq lazım deyir ki, Ali Başkomandanın çox gözəl bir sözü var idi. Nə vaxt, nəyi, necə etməyi mən çox gözəl bilirəm. Bu Ali Başkomandanın sözü idi və dediyi kimi də baş verir. Elə ona görə də heç bir pessimizmə qatılmırıq, əksinə, düşməni ordumuz əzməkdə davam edir.